Salam izleyicilerimiz, izahlı məntiq dərsləri seriyamız devam edir. Bugünkü mövzumuz qeyri-aşkar operatorlardır. Operatorlar ümumiyyətlə iki yerə bölünür, aşkar və qeyri-aşkar operatorlar. Bunu indi aşkar operatorlar izah edəndən sonra siz bunun fərqini özünü görəcəksiniz. Qısaca olaraq deyim ki, yəni mövzuya keçmədən qısaca olaraq deyim ki, aşkar operatorlarda hər şey hazır şəkildə verilir. Riyazi dəstur sizdə var. Qiymətlər yerinə qoyub sadəcə hesablayırsınız. Qeyri-aşkar operatorlar ise, yəni bugün öyrənəcəyimiz qeyri-aşkar operatorlar ise tapmaca tiplidir. Elə bil ki, tapmaca tapırsınızmış kimi sualın cavabını tapırsınız. Keçək indi sualımıza. Birinci sualımız. Yuxarıda 3 dənə sırada bizə qanuna uyğunluq verilib. Bu ədədlərdən 11 alınıb, bu ədədlərdən 10 alınıb, bu ədədlərdən 15 alınıb, bu ədədlərdən nə alınacağını biz özümüz tapmalıyıq. Amma bir dənə ipucu var ki, birinci, ikinci, üçüncü sətirdə biz nə ediriksə, hansı əməliyyat tətbiq ediriksə, dördüncü sətirdə də həmin əməliyyatı tətbiq edirik. Yəni bu qədər sadə. Bizim əsas məqsədimiz ilk 100 sətirdə nə baş verdiyini tapmaqdır. Necə 8842-dən 11 alırıq? Çox böyük ədəddir. Ona görə keçək bu rəqəmlərin əməliyyatı bura. Ən sadəsindən başlayaq. Bunları toplamaqdan girişək məsələyə. Topladıq hamısını aldıq 22. 22-nin nəyinə 11 alınır? Özümüzdən 1-2 götürüb 22-ni bölürük 2-yə. Cavabımız oldu 11. Deməli nə edirik? Buradakı rəqəmləri toplayıb 2-yə böldük. Bunların hamısını toplayaq. Topladıq hamısını. Neçə verdi bizə? 20 verdi. 20-ni də bölərik 2-yə. Bizə 10 vermiş oldu. Deməli, məntiqimiz nə ibarətdir? Burada da yoxlasılıq eyni şey verəcək. 30-32-yə bölən, normal işləyəcək. Məntiqimiz nə ibarətdir? Bunları biz toplayırıq, buradakı rəqəmləri. 2-yə bölürük. 2-ni haradan aldıq? Özümüzdən. Yuxarıdakıların hamısını 2-yə böldüyümüzə görə beyincə tez düşür ki, buradakını da 2-yə bölmək lazımdır. Yəni, operatorlar, qeyri-aşkar operatorlar bu qədər asandır. Yəni, necə asan? Yuxarıda qanun uyğunluğu tapırıq, onu aşağıdakına tətbiq edirik. Bu tip sualları yaxşı işləməyin əsas yolu çoxlu sayda test tapşırığı işləməkdir. Yəni, ipucu bundan ibarətdir. Sonuncu tətbiq edək. 5 ilə 5 topladıq 10, 19, üstünə 9 gəldik. Əgər səhv eləmirəmsə 28, mən biraz yaşadam ama heç olmadan səhv eləyə bilərəm. 28-i də götürüb böləcək 2-yə. Bizə verəcək 14. Sualın doğru cavabı oldu. D bəndi. Keçək olaraq növbəti ikinci sualımıza. İkinci sualımızda yenə də 13-dən 12-nin başına hansısa oyunları açıb 10 almışıq, 21-dən 6-dan 14 almışıq, 15-dən 8-dən 6 almışıq, 17-dən 7-dən neçə alınacaq? Bunu tapmağı bizdən istəyir. İndi burada 13-dən 12-nin başına fikirlər ilk ağlınıza gəlir ki, yüzlərlə oyun açmaq olar. Toplamaq, çıxmaq, rəqəmlərini toplamaq, vurmaq, çoxlu sayda şeylərlə eləmək olar. Bəli, həqiqətən də bu mövzu belədir. Çoxlu sayda üsullar bilməlisiniz ki, onları bura tətbiq edib doğru cavab alasınız. Bunun da əsas yolu, bayaq dediyim, bir də təkrarlayayım, təkrar bilin yaxın qohumlarındandır. Çoxlu sayda test işləmək lazımdır. Ulduz burada sadəcə əməliyyatı göstərir, hər hansı bir əməliyyatdır. İlk üç sətirdə nə baş verirsə, yəni ilk üç sətirdə nə ediriksə, dördüncü də eyni şeyi eləməliyik. Bağında bir üsulla 13-dən ən sadəsindən başlayırıq yenə də. 12-ni toplayırıq. Nə aldıq biz? 25. İlk halınıza gəlir ki, bundan 15 çıxsaq bizə 10 verəcək, amma digərlərini ödəməyəcək. Biz nə edirik burada? 25-i aldıq, düzdür. 25 alandan sonra götürüb bu 25-in rəqəmlərini vururuq bir-birinə. 25 2 ilə 5 də axı 2 və 5. 2-ni vururuq 5-ə, bizə verir 10. İkinci sətirdə birini də həll edeyim. Daha yaxşı aydın olsun sizə. 21 ilə topluyuruq 6-nı. Bizə verir 27. Biz nə edəcəyik burada? 2-ni vuracağıq 7-yə. 27-nin rəqəmləri cəmi. Bizə verdi 14. Yəni məntiq nədən ibarətdir? Ədədləri topladıq. Aldığımız rəqəmləri bir-birinə vurduq. Ədədləri topladıq. Alınan ədədin rəqəmləri bir-birinə vurduq. Sonuncuya tətbiq edək. 17 ilə 7-ni toplayarıq. Bizə verər 24. Sonra 2-ni də vuracağıq 4-ə. Bizə verəcək. Neçə verəcək? Onu da özünüz artıq taparız. Üçüncü sualımız sizin için tapşırıq olsun. Maraqlı və əyləncəli bir sualdır. Biraz işləyib başınızı sındırıb üstündə sualın doğru cavabını tapa bilərsiniz. Keçid vaxt dördüncü sualımıza. Dördüncü sualı izah etməmişdən əvvəl sizə bir ipucu deyim. Bəzən olur ki, verilən ədədləri tərsinə yazılır. Məsəl üçün, burada 18 imiş. 18. Onu axırda çevirib tərsinə 81 yazıblar. 18-i çevirib tərsinə yazıblar. 23 imiş.
tersine çevirip 32 yazılır. Yani bəzi suallarda belə tiplərlə qarşılaşa bilərsiniz. Demirəm ki, ha burada ilerdi. İndi birazdan həlləyəcək, görəcək ki, necədir burada. Yəni belə bir şeylər də olsa təəccüblənməyin. Yəni qarşınıza çıxsa bu üsulda bir yoxlayın. Sualın həlli yolu necədir? Onu indi öyrədim sizə. 12 ilə